Yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanı kompleksinin tikintisi sürətlə davam etdirilir. Kompleksin akvatoriya hissəsinə aid olan qurğuların tikintisinin bu ilin sonuna dək başa çatdırılması nəzərdə tutulur. Son illər Azərbaycanda, xüsusən də Bakıda nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi və Azərbaycanın tranzit potensialını gücləndirmək üçün silsilə və kompleks tədbirlər həyata keçirilir. Sürətlə inkişaf edən Azərbaycanda yeni, böyük və çox funksiyalı limanın tikintisinə ehtiyac duyulurdu. 2010-cu ildə dövlət başçısı İlham Əliyev belə limanın təməlini qoydu. Hal-hazırda Bakı Beynəlxalq Dəniz Ticarət Limanında tikinti işləri sürətlə davam edir. Prezident İlham Əliyevin yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanı kompleksinin tikintisi haqqında sərəncamına əsasən yeni liman kompleksinin tikintisinə Ələt qəsəbəsinin ərazisində başlanılıb. Azərbaycanın Xəzər dənizi boyu 900 kilometrdən çox sərhəd xəttinin olmasına baxmayaraq, yeni limanın məhz Ələt qəsəbəsində inşası təsadüfi deyil. Yeni liman kompleksi Şimal Canı və Şərq-Qərb beynəlxalq nəqliyyat dəhlizlərinin bilavasitə kəsişməsində yerləşir. Bu coğrafi mövqe liman üçün çox zəngin tranzit potensialı yaradır. Belə ki, ölkəyə daxil olan, ölkədən çıxan və ölkə üzərindən tranzit keçən yük axınlarının bilavasitə Ələt qəsəbəsindən inşa olunan liman üzərindən Xəzər dənizi vasitəsilə Bərə keçidindən istifadə etməklə şərqdən qərbə və qərbdən şərq istiqamətində daşınmasında bilavasitə həll edici rola malik olacaqdır. Tikintisi sürətlə davam edən yeni liman kompleksinin baş planı və ümumi layihəsi beynəlxalq açıq tenderin qalibi Hollandiyan Royal Haskoning şirkəti tərəfindən işlənib hazırlanıb. İnşaat işləri liman ərazisinin iki hissəsində, quru və dəniz segmentində aparılır. Hollandiyan Van Oord Drenching and Marine Constructions BV şirkəti tərəfindən liman akvatoriyasında aparılan dip dərinləşdirmə işləri nəticəsində uzunluğu 7,5 km, eni 160 metr, dərinliyi 7 metr və dönmə dairəsinin diametri 450 metr olan giriş kanalı inşa edilib. Bu, Xəzər dənizində üzən bütöv növ gəmilərin limana təhlükəsiz və sərbəst yanalmasına imkan verir. 3 fazadan ibarət layihənin birinci fazası üzrə Roro tipli gəmilər üçün 2 körpü və 7 körpüdən ibarət universal quru yük və konteyner terminalı inşa olunur. Xidməti donanma gəmiləri üçün körpünün və təmir bazası, limanın əməliyyat binası, yük sahələri və ambarlar, sərhəd və gömrük xidməti məntəqələri tikilir. Sərnişinlər üçün beynəlxalq terminalın layihələndirilməsi, kranların alınması, təchizatı və quraşdırılması aparılır. Baş plana əsasən 1 ədəd RORO və 3 ədəd ümumi yük körpüsü əlavə olunmaqla ümumi körpülərin sayı 8-dən 12 ədədə çatdırılıb. Bunun nəticəsində layihənin birinci fazasının yük aşırma imkanı illik 10 milyon ton yükdən 15 milyon ton yükə və 50 min TU-dan 100 min TU konteynerə qədər artırılması təmin edilib. Yeni liman inşası zamanı hədəfə alınan əsas məsələlərdən biri də müasir tələblərə cavab verən IT və təhlükəsizlik infrastrukturunun yaradılmasıdır. Bu hədəfə nail olmaq üçün liman ərazisində əməliyyatların səmərəli idarə olunmasını təmin edəcək liman idarəetmə və informasiya sisteminin və digər IT komponentlərinin tətbiqi, eləcə də gəmilərin və liman vasitələrinin mühafizəsi üzrə beynəlxalq kodeksin tələblərinə uyğun olaraq mühafizə sisteminin yaradılması nəzərdə tutulub. Hazırda tikinti işləri yüksək sürətlə davam etdirilir və yeni liman kompleksinin bütün segmentlərində torpaq tökmə, dip dərinləşdirmə, metal konstruksiya, infrastruktur, mülki inşaat işləri aparılır. Yeni liman kompleksinin akvatoriya hissəsinə aid olan qurğuların tikintisi 2017-ci ilin sonuna dək başa çatdırılması nəzərdə tutulur. Bura 7 ümumi yük körpüsü, 2 RORO körpüsü, xidməti donanma gəmiləri üçün körpünün inşası daxildir. Layihə əsasən 2018-ci ilin 1-ci rübünün sonuna dək olan dövrdə anbarlar, yardımçı binalar, digər əlaqəli infrastruktur obyektləri tikiləcək, onların mühəndis kommunikasiya xətləri çəkiləcək. Almaniya Ardel şirkətindən 6 adət portal kranın alınması həyata keçirilmişdir. Bu kranlardan ikisi 80 tonluq, digər iki ədədi 40 tonluq kondor tipli kranlardır. Digər ikisi 32 tonluq sokulmark tipli kranlar nəzərdə tutulur ki, onlar məhz bu körpü üzərində yüklənin boşaltma əməliyyatlarının həyata keçirilməsini təmin edəcəkdir. Təchizat qrafikinə uyğun olaraq 2 ədəd 80 tonluq kondor tipli portal kranın təchizatı davam edir. Gördüyünüz kimi artıq quraşdırma işlərinə də başlanılmışdır. Yeni liman həmçinin Bakı-Tbilisi-Qars dəmir yolu xətti üçün yük cəmləyici məntəqə funksiyasını yerinə yetirəcək. Başqa sözlə, şimal, cənub, şərq və qərb istiqamətlərindən dəhlizlər üzrə ölkəyə daxil olan yük axınının yeni liman kompleksinə cəmlənərək, buradan Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə Avropa istiqamətində və ya gəmilər vasitəsilə şərq istiqamətinə nəqlini təmin edən effektiv və dayanıqlı logistik zəncir yarada bilər.
Yeni liman ərazisində daxil olmaqla Ələt qəsəbəsində azad ticarət zonası tipli xüsusi iqtisadi zonanın yaradılması nəzərdə tutulub ki, bu da öz növbəsində mühüm nəqliyyat qovşağı kimi yeni limana daha geniş tranzit və daşıma imkanları təmin edəcək. Tural Orucov, Sənan Cümayev, xəbərlər.